Bugün Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin ad günüdür. Sizin ürək sözünüz və yaxud da hansısa bir formada bildirin ki, Allah ona can sağlığı versin. Allah onun başımızın üstünə əski eləməsin. Belə də ki, hələ bu yolla getsin. Allah səsinə də rəhmət eləsin. Mənim ürək sözüm, mən düzün sözüm, mən Qazaxıstanlıyam. Qazaxıstan vətəndaşıyam, qonaq gəlmişəm. Mənim nəvəm burada yaşayır. Adım İlqar, familiyam Kazımov, Hacı oğlu. Şəxsən də bizim Azərbaycan prezidenti, çünki bu mənim ölkəmdir, bu mənim vətənimdir. Baxmayaraq ki, 35 ildir Qazaxıstanda yaşayıram. Çox yaxşı işləyir, Allah onun ömrünü uzun eləsin, həqiqə bu mənada. Çünki bu krizisdir, böhrandır, böhrən vaxtıdır deyə biraz vəziyyət çətindir. Lazımdır ki, qabağa nətər deyirəm, yaxşı baxmaq, başa düşmək lazımdır bizim prezidenti. Ona görə də mən sənə deyim ki, çox yaxşı işləyir, Ürək sözüm odur ki, ona can sağlıq, ona uzun ömür can sağlıq arzulayıram. Qalan hər şey yavaş-yavaş düzələcəkdir. Mənim ondan çox böyük bir xahişim var. Su, qaz Azərbaycan Respublikasının təbii sərvətlərindən biridir. Qazı, suyu bizə Allah veribdir. Yəni, bunlar yerin altından çıxan təbii sərvətlərdir. Heç olmasa, qazın, suyun pulunu xalqdan almasın. Belə bir qərar çıxartsın, belə bir əmr çıxartsın ki, qazın, suyun pulu xalqdan alınmasın. İşığı, deyək ki, sonradan yəni, xalq, təbii sərvət sayılmır da. Onu da heç olmasa, əgər alırsa da, heç olmasa bir qəpikdən hesablasınlar. Alınmasa daha yaxşı olar. Yəni, xalqın xeyrini olar. Çünki cəmatın dolanışığı onsuz da yaxşı deyil. Onsuz da iş yerləri çox azdır. Təbrik eləyirəm. Can sağlığı ona. Dünya durduqca dursun. Əmin amanlıq olsun. Başqa nə deyə bilərəm ki?